Selamünaleyküm. Maragmatik kanalına hoş geldiniz. Bu videoda kitap tanıtımı eləyəcəyik. Olimpiyatçılar üçün, riyaziyyat müəllimləri üçün, ali riyaziyyat oxuyanlar üçün və fizika oxumaq istəyənlər üçün. Çox uzatmadan keçək kitablara. Deməli, əvvəlcə Azərbaycan dilindəki kitablara nəzər salaq. Deməli, daha sonra diğer kitablara baxaraq. Deməli, birinci bu belə bir kitab, Malik Aranlığın kitabı, Olimpiyada məsələləri deyə. Ümumiyyətlə, bu yazar Malik müəllim ağıllı başlı işler görür, çox yaxşıdır kitabları. İstifadə edə bilərsiniz bu kitabdan, gözəldir. Və bunun daha da Riyazi Sofizmlər, Diofant Tənihləri kitabı da əladır, Əyləncəli Riyaziyyat kitabı. Yəni başlanıq üçün super, yəni baxa bilərsiniz. Daha sonra iki dənə bu şəkildə kitab vardı. Bunların üzünü çıxartmadım, yəni. Əziyyətlə yəni izləmişəm. Abdullah Nuruşovun iki dənə kitabı, Dərsdən sonra riyaziyyat və gənc riyaziyyatçılara kömək. Hal-hazırda bu kitabları tapmaq demək olar ki, çox çətindir. Yəqin ki, köhnə müəllimlərinizdən əldə edə bilərsiniz, yəni. Qızıl qiymətində, çox gözəldir. Daha sonra belə bir kitab var. Bu kitab riyaziyyat olimpiyadalar üçün və hazırlaşanlar üçün vəsait. Lətifov Fuad və Həsənov Şaiq. Ağıllı başlı iş görüblər, yəni çox gözəldir. Bir neçə sual şeyi oxuyum. Mövzu siyasına baxın. Dekart metodu, Dirichlet prinsipi, invariantlar, kənar qaydası, cəmlər və minimumlar, qabarıq funksiya, insiyan bərabərsizliyi, Euler funksiyası, ibtidai köç, modula görə müqayisə, əla kitab. Yəni. Azərbaycan dilində mənim bildiyim, yəni daha yaxşı kitablar bunlardır. Keçək türkçə kitablara. Bəli. Deməli, Mustafa Özdəmir, daha çox istifadə olunan kitab. Bu da Azərbaycanda biraz məşhur kitabdır. Daima dik kitabı. Bu da başlanğıc üçündür, 6-7-8-ci sinifler üçündür, təzə başlayanlar üçün bir kitabdır. Çox gözəldir yəni. Bir də bu Mustafa Özdəmirin 5 dənə cilddən ibarət olimpiyada kitabı vardı. O da möhtəşəmdir, məndə hələ yoxdur onu, amma alacağım inşallah yaxında gələcəkdir. Belə və yenə 6-7-8-ci sinifler üçün belə bir kitab var. 6-7-8 deyirəm də bizim 10-11-ci sinifimizə uyğun gəlir. Yəni türklər də 7-8 yəni. Onlar ağıllı başlayır əlliklə bu mövzularda. Meraklısına matematik çox gözəl kitabdır. Yəni müəllimlər də bundan istifadə edə bilər. Yəni əladır, belə deyim. Bir də bunun bu eynən bu ölçülərdə olanı var. O da meraklısına matematik yazar fərqlidir. Bu Ömər Gürlüdür, o Rəcəb Yüzəsandır. O da çox gözəldir. Ondan alıb istifadə edə bilərsiniz. Yəni eyni yazarın belə bir kitabı var. Saylar teorisinə giriş kitabı. Yəni burada ancaq ədədlər nəzəriyyəsidir. Çox gözəl kitabdır. İstifadə edə bilərsiniz. Yenə Ömər Gürlünün, yəni bu demək olar ki bu göstərdiyim kitabların yenilənmiş formasıdır. Bu şəkildə ilk adım matematik kitabı. Yenə balacalar üçündür. İlk adım adı üstündə. Bu superdir. Daha da biraz böyüklər üçün kitab bu şəkildədir. Yenə əladır. Sonra yenə Rəcəb Yüzəsanlının bu meraklısına matematik içərisində bir cüzi səhvlər vardı. Amma əla kitab, yəni istifadə eləməyə dəyər, superdir. Bunların bir neçə misli, yəni bir neçə dəfə gözəl olan iki dənə kitab. Bu İlham Əliyev və Halil İbrahim Karakaşın iki möhtəşəm kitabı. Biri Analiz və Cəbirdə İlgis Olimpiyat Problemləri və Çözümləri, Saylar Teorisində İlgis Olimpiyat Problemləri və Çözümləri. Möhtəşəm kitablardır, yəni bunların üstünə yoxdur da, elə deyim. Və bunun yazarının Azərbaycanlı olması daha da bizi qürurlandırır. İlham Əliyev, yəni doçent doktor, indi yəqin profesor olar. İlham Əliyev, çox əladır. Daha sonra başlayanlar üçün deməli nə istifadə edilə bilər? Mən 8-7-ci sinifdə bununla başlamışdım. Matematik bir kitabı, Fəm yayınlarını. İndi bunları demək olar ki, tapmaq imkansızdır. Bəli, möhtəşəmin üstündə bir kitab, yəni başlanğıc üçün, hətta yəni Azərbaycandakı müəllimlər üçün əladan da əladan, yəni, çox gözəl kitabdır. Bu bir, bu da matematik 2, bu kitablar superdir. Bir də bunların geometri 1-2 birlikdə vardı, indi yanımda deyil. Bəli, iki dənə bu şəkildə kitab var. Geometri özəl və matematik özəl kitabları, yenə fəmindir. Yəni bunlar bütün kitabların demək olar ki qısaldılmışıdır bu şəkildə və bunlar satılmır. Öyrətmənlərə hədiyyədir. Bizə hədiyyə üçün hədiyyə verdilər. Bəli, öyrətmənlərə özəl. Möhtəşəmdən möhtəşəm yəni. Ən sevdiyim kitablarım bu iki kitab. Bəli. Fəmin kitabları. Bu şəkildə. Bunlar olimpiyada üçün lazım olanlar, lazımi kitablar. Daha sonra ali riyaziyyat üçün nə oxuna bilər? Məşhur kitabları göstərəcəm təbii ki. Rəşid Məmmədov birinci hissə,
ikinci hissə Rəşid Məmmədov və üçüncü hissə. Yəni bunların hər halda hər üçünü bitirən Azərbaycanda neçə nəfər var bilmirəm. Mən qutarmamışam yəni. Amma nə baxsa oxuyacağam. Elə gözlənir. Möhtəşəmdirlər. Daha sonra bunların üçünün də bir qısa özəti olaraq belə bir kitab var. Əli Əliyev Ali Riyaziyyat kitabı. Demək olar ki, bu üç kitabdakı mövzuların hamısını özündə saxlayır. Nə istifadə eləyə bilərsiniz yəni. Daha sonra bunlar əla kitablardır. Deməli Mahir Səbzəliyev və Yaşar Səlimovun kitabları, yəni şey ali riyaziyyatdan məsələlər yəni, çox gözəldir. Mən bunu bir həftədə qutarmışdım. Birinci hissəsidir bu ali riyaziyyat. Əladır yəni ki, həm kitabın şeyi xoşuma gəlir, yəni quruluşu xoşuma gəlir. Bu kitab can alır yəni. Burada iki qat inteqral falan vardı. Əladır yəni, əladır. Bir də bunun bu şəkildə bir forması var. Bu da gözəldir. Baxa bilərsiniz. Magistraturaya hazırlaşanda bunu bitirmişdim. İndi yəni magistraturada artıq ikinci tur olmadığına görə hər halda bu kitabların təəssüf ki, bakalavr arasında çox elə bir dəyəri qalmayıbdır. Daha sonra nə oxuna bilər? Vay vay vay, var gəlib indi. Həqiqə. Deməli riyazi analiz üçün möhtəşəm kitablar. Bəli. Mən yenə bunlardan oxumuşdum. Sürət yayınları Mustafa Balcının zaten Türkiyədə ən məşhur riyazi analiz yazarı demək olar ki budur. Matematik bir kitabı və bu kitab tək deyil. Onun bu şəkildə suallarının həlləri olan ikinci bir kitab da var. Matematik bir çözümləri əladır. Ümumiyyətlə sürət yayınları möhtəşəmdir. Deyəsən indi yoxdur. Təəssüf, yenə etdiklərini eləyibdilər. Yaxşı. Sonra bu ikinci hissəsidir. Matematik riyazi analizin ikinci hissəsi. Bu da onun həlləridir. Bu olmazsa olmaz yəni bu kitablar əladırlar. Ümumiyyətlə sürət yayınlarının bu şəkildə C++ kitabı ya da diferensial geometri. Sürət yayınlarının istənilən kitabı möhtəşəmdir. Bu şəkildə bunlar da riyazi analiz. Funksional analiz üçün Binali Musayev, yəni bu Azərbaycanlıdır, amma kitab Türkiyədə yazılıbdır. Bir dənə də Murad Alp deyə yazarla. Yəni funksional analiz üçün superdir yəni. Axıcı bir kitabdır. Yəni sıfırdan demək olar ki başlayır və çox sadə dildə bütün sualların izahı vardır. Əladır. Superdir. Yüksəl Soykanın bu şəkildə funksional analiz kitabı var. Bunu bitirənə yəni ki halal olsun. Bu şəkildə. Yenə Yüksəl Soykanın metrik uzaylar və topologiya, topologiyası çox özəldir. Bu şəkildə və Kalkulus kitabları Thomas Kalkulus. Deyəsən Azərbaycanda bir neçə universitet bu kitabları keçib qaldırmaq belə olduqca çətindir. Thomas Kalkulus, bəli. Ali riyaziyyatın ingiliscəsi. Belə deyək. Kalkulus kitabları. Hər halda ki bir neçə il sonra bütün universitetlər bu kitabları keçər. Daha çox mühəndislik falan oxuyanlar bu kitablardan istifadə edir. Thomas Kalkulus. Azərbaycanda isə bunun hazırlıq kursları falan da vardı. İki cilddə belə kitabdır. Kalkulus öyrənmək üçün. Yəni əladır. Bunlar türkcəsidir. Kitab da ağır kitablardır. Yəni həm çəki cəhətdən ağırdır, həm də öyrənmək cəhətdən ağlı başlı ağırdılar. Yəni ömür lazımdır ki bunları bitirəsən yəni bu şəkildə. Fizika öyrənmək istəyənlər üçün, təbii ki abituriyentlər üçün verəcəm. Çünki fizika da o qədər irəliləməmişəm, belə deyim. Bu belə bir kitab Abdullah Ev Sərhəddin Qubadəddin oğlu deyəsən Abdullayev. Yəni bu kitab vardısa Azərbaycanda. Yəni, başqa bir insanın fizika kitabı abituriyentlər üçün yazmasına ehtiyac yoxdur. Yəni möhtəşəmdən də möhtəşəm bir kitabdır. Mən özüm bundan öyrənmişdim fizikanı. Hazırlığa falan getməmişdim. Özüm oturub oxuyub bundan öyrənmişdim. Yəni, yaxşı da yazdım. Yəni, 20-24 yazmışdım neyəsə. Möhtəşəm kitabdır. Yəni, möhtəşəm kitabdır. Bu şəkildə. Yenə bunun belə 6-7-ci siniflər üçün kitabı vardı. Baxmayın 6-7, ağılı başlı çətindir yəni. Bəzi suallar ağlı başı çətindir. İstifadə edilə bilər. Fritil'da falan deyəsən bundan keçinlər. Ehtiyac yoxdur. Təqiqə edilən lazımsız bir kitabı. Bəli. Yenə 9-11-in siniflər üçün eynən. Bunu yəqin ki oxuyan heç kim yoxdur. Çünki 9-11-ə gələndə artıq hamı test toplusundan istifadə edir. Bu kitab, yəni əla kitabdır. 9-11-in siniflər üçün biraz daha özünü sıxmaq istəyənlər üçün çətin sualları çoxdur. Demək olar ki, asan sual yoxdur yəni bu. 9-11 üçün testlər çox çətindir yəni. Bəli. Belə bu şəkildə. Bu
Tanıtmak istediğim kitaplar da artık yəqin ki o suallar soruşulmaz şey hardan oxuyaq, necə oxuyaq. Daha bir şey bu klişe şeylere girmirəm. Yani test toplusu deyəzi deyil. Ya. Bunları hamı bilir. Yurs üçün nə istifadə eləyəcəkləri hamı bilir. Abituriyentlərin nə istifadə eləyəcəyini hamı bilir. Bu şəkildə dedim bəlkə biraz daha xeyrimiz dəyər. Sağ olun. Görüşərik gələn videolarda.